Rusya Xarici İşlər Nazirliyinin rəhbəri Sergey Lavrov Via Novosti müsahibəsində Rusiya, Ermənistan ve Azərbaycanın yaxın aylarda sülh müqaviləsi imzalamasına ümid edirmi sualını cavablandırarkən deyib ki, Ermənistan ve Azərbaycan arasında mümkün sülh müqaviləsinin imzalanması ilə bağlı sual danışıqlar aparan tərəflərə verilməlidir. Bu sualı danışıqlarda iştirak edən tərəflərə, yəni Bakı və İrəvana vermək daha məqsədə uyğun olardı. Bəs Rusiyanın belə mövqe tutması, sülh sazişinin hazırlanması və tezliklə başa çatdırılması perspektivinə necə təsir edə bilər? Axı faktiki olaraq belə mövqe tutmaq o deməkdir ki, heç vaxt iki tərəf arasında razılaşma olmayacaq. Çünki Ermənistan təkid edəcək ki, orada Qarabağla bağlı maddə olmalıdır. Azərbaycan Prezidenti isə əvvəldən bəyan edib ki, sülh sazişində Qarabağla bağlı bir kəlmə də ola bilməz. Çünki status məsələsi yoxdur. Demək sülh sazişi iki ölkənin üzərinə atılırsa, bu o deməkdir ki, Rusiya sülh sazişinin imzalanmamasını istəyir. Belə bir qənaətə gəlməyə əsas varmı? Məsələyə münasibət bildirən hərbi ekspert İbrahim Rüstəmli düşünür ki, bəli, belə bir qənaətə gəlmək üçün tam əsas var. Çünki Rusiyanın sülh sazişi məsələsində iki başlı mövqeyi apaçıq ortadadır. Rusiya hər zaman olduğu kimi, təcavüz edən Ermənistanla təcavüzə məruz qalan Azərbaycana eyni mövqedən yanaşır. Əksər hallarda isə Ermənistanın tərəfini tutur. Bu və ya digər formada Qarabağda separatizmə haqq qazandırır. Rusiya Vladimir Putinin prezidentliyi dövründə Çeçenlərə divan tutdu. Orada məlum prosesləri qan gölündə boğdu. Rusiya çox millətli ölkədir. Necə olur ki, orada hansısa belə bir hal baş verəndə onu separatizm kimi təqdim edirlər? Ancaq Qarabağda erməni separatizminə fərqli yanaşılır. Rusiya ara sıra rəsmən bəyan edir ki, Qarabağın status məsələsi sonraki dövrə saxlanılmalıdır. Belə bir mövqedən çıxış edən ölkə Azərbaycanla Ermənistan arasında sülh sazişinin imzalanmasında heç vaxt maraqlı ola bilməz. Kimsə özünü aldatmasın. Tarixən Qarabağda erməni separatizminin arxasında həmişə Rusiya dayanıb. Əgər Rusiya sülh sazişində maraqlı olsaydı, Vətən müharibəsi vaxtı Qarabağın separatçılardan təmizlənməsinə mani olmazdı. Lavrovun açıqlaması onu göstərir ki, Rusiya Azərbaycanla Ermənistan arasında qarşı durmanın sonsuza qədər davam etməsində gərginliyin qalmasında maraqlıdır. Ona görə də Rusiyanın tərəflər arasında vasitəçilik səylərinə inanma olmaz.